Tamam. 15. teste bakalım. Mürtərzə 5 faktoriyal çıxaq 1, vurulsun 5 faktoriyal, üstə gəlinsin 1, bölünsün 121. 5 faktoriyal 120 deməkdir. 1-dən 5-ə qədər olan ədədlərin hasilidir. Yəni 120-dən çıxıram 1-i, vururam 120-nin üzərinə 1 gəlirəm. 120-dən 1 çıxanda 119, 120-nin üzərinə 1 gəlirəm 121. Bölürəm 121-ə. Bunlar ixtisar gedir, cavab qalır sonda 119. D variantı. 16'da ile 15 kimi de 17'ye bakaq. 6 faktoriyal bölünsün. Permütasyon 5 elementten 3. Permütasyon 5 elementten 3'ü tapaq. 5 faktoriyal bölünsün. 5 minus 3 faktoriyal demektir. 5 minus 3 faktoriyal nedir? 5'ten 3'ü çıxıram. 2 faktoriyal. Bu sürede de 5 faktoriyal. 5 faktoriyal. İxtiyarımız var yazıq ki 2 faktoriyal vuraq, 3 vuraq, 4 vuraq, 5. Məxrəcdə də 2 faktoriyal. Bunlar ixtisar gedir. Qalır 3 vuraq, 4 vuraq, 5. Hesablaya bilərik. 3-ü 4-ə vururuq 12, 12-nin 5-ə 60. Getirək burada 60-ı yazıq yerinə. Bir də 6 faktoriyaldır burada. 6 faktoriyal nədir? Yəni 1-dən 6-ya qədər olan ədədlərin hasil 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 vuraq, 6. Bu da 60. Fikir versək. Bax, İxtisar edə bilərik. 6-ya bölürəm burada 1, burada 10. Bu 10 elədir. 2 ilə 5-i vuran nədir? 10. Bax 2 vuraq 5-i 10-dan ixtisar elədim. Qaldı 3 vurulsun 4, cavab 12. A variantı. 18 enin 17 tipli də eləyərsiz. 19-a baxaq. 19. Permütasyon 10 elementdən 10 bölünsün. Permütasyon 8 elementdən 8. İzah etmişim bütün videolardaki permütasyon, məsəl üçün, bax, 10 elementdən 10, 10 faktoriyal deməkdir. Nəyə görə? Bərabərdir. İzah edirəm bir daha. 10 faktoriyal bölünsün. 10 minus 10 faktoriyal. 10 minus 10 0 edir. 0 faktoriyal yazırıq bura. Burada 10 faktoriyal. Uşaqlar, 0 faktoriyal 1 deməkdir. Vahidə bərabərdir. Yəni 10 faktoriyalı 1-ə bölürəm. O dedir 10 faktoriyal. Yəni əzbər bilməliyiksiz ki, permütasyon 10 elementdən 10, 10 faktoriyal deməkdir. 8 elementdən 8, 8 faktoriyal deməkdir. Deməli 10 faktoriyalı açırıq. 8 faktoriyal vuraq 9 vuraq 10. Bölünsün 8 faktoriyal. Bunlar ixtisar gedir. 9 vuraq 10 edir 90. Cavab B variantı. 20-dən 9 tipli də eləyərsiz. 21-ə baxaq. Deməli x bərabərdir 0-dan 9-a qədər olan ədədlərdir. Bu çoxluğun 4 elementlinin içə alt çoxluğu var. Deməli, burada tapmalıyıq. Kombinazon 10 elementdən 4-dür. Fikir versək, 0-dan 9-a qədər 10 dənə elementimiz var. Bəli, kombinazon tapılma qaydası da bax belədir. 10 faktoriyal bölünsün. 10 minus 4 vurul faktoriyal vuraq 4 faktoriyal. Yazırıq 10 faktoriyal sürətdə. 10-dan 4 çıxırıq 6 faktoriyal. Vurulsun 4 faktoriyal. 10 faktoriyalı açırıq 6 faktoriyal. Vurulsun 7, vurulsun 8, vurulsun 9, vurulsun 10, bölünsün 6 faktoriyal. 4'ün de, bak bu 6 faktoriyalları ixtisar edirəm. 4 faktoriyalın yerini yazıram. 1 vuraq, 2 vuraq, 3 vuraq, 4. İndi ixtisar edək. Bak 2 var, 3 var, 4 var burada. Burada da 7, 8, 9, 10. 8, 2 ilə 4'ü vuranda nədir 8? Bak 2 ilə 4'ü vurdum sanki birbirine. 8 elədi, bu 8 ilə ixtisar getdi. 3 ilə də 9 ixtisar edirəm. 9-u 3-ə bölürəm. 3 bərabərdir. 7 vuraq 3 vuraq 10. 7 3-ə vuram 21. 21 ona 210. 21-in cavabı 210. A variantı. 22-yi də eynən 21 kimi də. Bax, burada da 10 elementimiz var. 3 elementin neçə alt çoxluğu var? 22-də də uşaqlar siz özünüz kombinazon 10 elementdən 3-ü hesablayacaqsınız. Bu tapma qaydasını başa saldım. 23-ə baxaq. Heç 1, 3-ü bir düz xətt üzərində olmayan 6 nöqtədən neçə düz xətt keçirmək mümkündür? 23. Kombinazon. Bax, 6 nöqtədən söhbət gedir. 6 nöqtədən söhbət gedir. Ona görə kombinazon 6 elementdən yazırıq. 2-2 götürürük də. Deyir ki, düz xətti keçirmək üçün düz xətti bax, keçir. Ona görə 2 nöqtədən keçir də düz xətt. Kombinazon 6 elementdən 2 yazırıq. Kombinazon 6 elementdən keçir hesablayaq. 6 faktoriyal bölünsün. 6 minus 2 faktoriyal vurulsun. 2 faktoriyal. Bərabərdə 6 faktoriyal. 6-dan 2 çıxıram. 4, 4 faktoriyal yazıram. Burada da 2. 6 faktoriyalın yerini yaza bilərəm. 4 faktoriyal vuraq. 5 vuraq 6. 4 faktoriyal vurulsun. 2. Bunlar ixtisar gedir. 5 3-ə vururuq. 15. 23-ün cavabı B variantı. 24-ü də edək.
Uşaqlar çətinlik çəkir. Çevrə üzərində olan 5 nöqtədən necə müxtəlif hədər keçirmək olar? Uşaqlar, bax, bu çevrəmizdir. Çevrəmiz üzərində 5-dən nöqtə var. 1, 2, 3, 4, 5. Bu şəkildən də göstərmək olar. Amma ən gözəli kombinasyonlardır. Kombinasyon 5 elementdən 2. 5 faktorial bölünsün. 5 minus 2 faktorial vurulsun. 2 faktorial. 5-dən 2 çıxanda nədir? 3 faktorial. 5 faktorial yerine yazabilirim. 3 faktorial vurulsun, 4 vurulsun, 5. 2 faktorial da 1 vurulsun, 2 demektir. 2 yazabilirim. Bunlar ixtisar gedir. Qalır 10. Şekillerini de göstermek mümkündür, ama herden uşaqlar yani şekilde çalışmak olur. Ama kombinasyonla daha rahatdır. Demek bak, bu 1'i, bu 2'si, bu 3'ü, yani buradan geçti, bu 4'ü, bu 5'i, 6'sı, 7'si, 8'i, 9'u, bak bu da 10'u. 10 dənə vətər keçirdik. Düzdür, vətəri keçirdərkən, vətər bax belə keçir əslində. Bax bu vətər biraz yəni, düz xətt kimi yanaşdım. Vətərlər, yəni bu vətərdir, vətər belədir. Bax bunlar vətərdir. Bax bu qaydayla, yəni belə əmələ gəlir. Yəni, burada düz xətlər keçirdim mən. İki götürüb nöqtələri. Bax, vətər qaydası ilə də vətərləri belə birləşdiririk, keçirdirik. Bu qədər.